Mortunalsı 00840-da Rusiya sülhməranları ilə müəkkəti yerləşdi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri Azərbaycan ordusunun Ağdam rayonunun Xudullu və Çıxır məhəllə yaşayış məntəqələri istiqamətində mövqeləri və bölmələrimizin yerləşmə məntəqəsi atıcı silahlardan atəş edilib. Bu barədə Müdafiə Nazirliyi ilə məlumat eləyir. Bildirilib ki, Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür. Hal-hazırda bağlı tərhal Rusiya sülhməranları Rokantin gentinin komanda olunur və Rusiya-Türkiyə bilgin monitorinq mərkəzinə məlumat verilib. Hal-hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır.